Yasparan adından, milletin adından bizim vətənimize dəstək olmağa, bizim ordumuza, əskərlərimizə dəstək olmağa, onlara nə lazımdır, lazım olan dəstəyi biz Allah'ın köməkliyi ilə bax bu maşına yığıb aparıb bizim ordularımıza yardım olmağa. Yaşasın Azərbaycan, Qarabağ Azərbaycanın da. Bizim işimiz hak işidir ve biz zəfər çalacağız. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Yaşasın Ali Başkomandası İlham Əliyev. Mən istəyirəm öz minnətdarlarımızı bildirəm. Bizim diasporanın başına Elman Ağayeva, bir de bütün Ukraynada yaşayan Azərbaycanların aksakalına Alek Andreyeviç Krapivina. Yaşasın Azərbaycan. Bizim bu gördüğü səfəri yerlər Murov dağımızın ətəyidir. Biz Murov dağına qalxırıq, əziz həm vətənlər. Bunu Ukraynadan Kırsın diasporasının adından millet yolluyor. Murov'da olan, Sibir'de olan kardeşler teşekkür ederim. Kırsın millet yolluyor. Siz həm vətənlərim, Sibir postuna qalxırıq, bizim soldatlarımızın yanına, oradan düşəndən sonra inşallah siyazdə olaraq. Allah bizə kömək olsun, ordumuza kömək olsun. Yaşasın Azərbaycan. Dəstək olursunuz, Allah sizə dəyməsin. Sağ ol, Allah razı olsun. Allah elimizə dəyməsin. Sizə kim oğlanlarınız, bax, canım sağ olun. Sıxışandı Malako. Verəcək, o şeylə. Sıxışandı. Allah. Maşallah, doldun yuvan. Qabağı boşdur da, qabağı da doldur. Salam Aliyev.
sağ olun. Allah size razı olsun. Hazret Sosumuzuz. Tuna'nın Hüseyin Şahı'nın Cami'siz. Bizim adımıza lazım olursunuz, destek ediyorsunuz. Kardeşi kardeşler de teşekkür ediyoruz. Sağ olun. Minnettarlık ederiz ki bizim millet olarak birbirimizin dağında durduk. Allah'ın olursun. Teşekkür ederim. Bizimle olsun. Bizimle olsun. Başlarda olan əskərlər, şəxsiyə, zabit, gizir materiyatı sizə proyek olan Azərbaycanlılara teşekkürümüz edirik ki, əziyyət çəkib o qədər yolu gəlib, bu qədər əzab.